Herkese salam. Bugün size 10 iyun tarihinde geçirilmiş 9. sınıfların buraxılış imtihan suallarını izah edirəm. Birinci sual let make dersi ile alaqalıdır, yani complex object. Nöqtələrdən sonra bizə verilibdir deməli washing, ing-li bir fail verilibdir. ING verilibsə, deməli, burada expect ola bilməz. Expect-dən sonra to işlənməlidir. Ola bilər, so feili, see-nin keçmişidir, görmək. Notice ola bilər. Make isə özündən sonra heç vaxt ING qəbul etmir. Doğru cavab 1-4. İkinci testdə deyir ki, məktəb əşyalarını seçin. Məktəb əşyaları karandaş və lövhədir. Portağal və qənd deyil. Doğru cavab 1-2. Üçüncü sualda artikeldir. Artikel baxırıq birinci ismə, films. Film cəmdə olduğuna görə E artikeli səhvdir. İkinci tərəfdə happy sözündə, happy-də h samit olduğuna görə n artikellərin çıxırıq qalır A variant. Dördüncü testdə heç sualın özünə baxmağa ehtiyac yoxdur. Gəlin baxaq. Bizim 4 dənə qoşma bağlayıcılarımız var. Deməli, hansılardır? Nice and nor, either or, both and, not only but also. Deməli, A variantında either and nor olmalıydı. C variantında da either or olmalıydı. E variantında neither nor olmalıdır. D variantında neither nor olmalı. Doğru cevap B variant. 5-ci testdə deyir ki, həmkarlar ilə ideya mübadiləsi ilə. İlə deyirəmsə deməli olacaq with. 6-cı testdə bizdən cəm isimləri tapmağımızı istəyir. Deməli, biz isim bölməsindən bilirik ki, qoşa S ilə bitən bütün isimlər təkdir. B variantında ox olmalıydı, oxen. C variantında berry, Y hərfindən bitənlər iki cür cəmlənir. Y-dən əvvəl sait gələrsə, məsələn boy, sait gələrsə sadəcə S əlavə olunur. Yox, əgər samit gələrsə, məsələn berry, Yunusdan xətt çəkirik, ES əlavə olunur. Deməli, C variantında berry variantı körladı. D variantında iki səhifimiz var. Deməli, physics elm adıdır. Elm və fənn adlarındakı S yalancı S-dir. O cəm sayılmır. Qusdakı gis olmalıydı. Onun üçün səhvdir. Cavab İ. 7-də əvvəlcə baxırıq sadəcə nöqtələrdən əvvəl isim var yoxsa yox. İsmin canlı və cansızına hələ baxmırıq. Əgər isim varsa, what variantı səhvdir. İndi isə ismin canlı və ya cansız olmağına baxıram. İsim cansız olsaydı, mən which yazardım. Canlı olduğu üçün which variantı səhvdir. Deməli, məndə qaldı 3 variant. Who, whom, bir də whose. Whose-dan sonra isim gəlməlidir. İndi biz baxmalıyıq görə nöqtələrdən sonra nə gəlib. Nöqtələrdən sonra was. Fail gəlib. Whom-dan sonra əvəzlik gəlməli idi. Amma who-dan sonra fail gəlir. Deməli, doğru cavab oldu nə? Who. Deməli, necə oldu bu test? Nöqtələrdən əvvəl baxıram, əgər isim varsa what səhvdir. İsim cansız olarsa cavab which-dir. İsim canlı olarsa 3 cavabım var. Who, whom, whose. Who-dan sonra gəlir fail. Whom-dan sonra gəlir əvəzlik. Who-dan sonra gəlir isim. 8-ci test modal feillərlə bağlıdır. Əvvəlcə baxıram to ilə bağlı olanlara. Ought-un to-su yoxdur. Able-un to-su yoxdur deyə bu iki variant səhvdir. Sonra tərcümə eləyirəm. Amma tərcümə etməzdən qabaq baxıram. 2 dənə inkar, 1 dənə təsdiq var. Deməli, cavab D variantı ola bilər. Yenə tərcümə eləyək. Deyir ki, fireman, yəni yanğın söndürən kimi işləyən insanlar cəsur olmaq. Çünki onların işi çətindir. Cəsur olmalıdırlar. Cavab D. 9-cu cümlədə sualda what sual sözü verilib.
Keçək o biri tərəfə. Buradan yazıram düsturu. Deməli, sual cümlələrin düsturu belədir. We age, üstə gələk, ya köməkçi fail, köməkçi, ya da modal. Üçüncü yerdə gəlməlidir mübtəda, mübtəda. Dördüncü yerdə gəlməlidir əsas fail. Amma məsdərdə olmalıdır. Deməli, bizim köməkçi və modal feilimiz yoxdur deyə İ variantı səhvdir. Daha sonra əsas feil məsdərə qayıtmayıb deyə D variantı səhvdir. Yəni, S düşməli idi. Sonra isə baxıram nəyə? Həm də burada başqa bir səhv də var. Braze he ilə əvəz olunduğuna görə onun sualı do yox does olmalı idi. C variantına baxın. Köməkçi feil var does, mübtədə var your brother, amma əsas feil yoxdur deyə bu da səhvdir. Qaldıq A variantı ilə B variantının arasında. Does ilə biz sual veririk feili xəbərə. Is ilə sual veririk ismi xəbərə. Is ismidir. Onda biz baxırıq, bizim xəbərimiz faildirmi, yoxsa isimlə müfaidə olunub. Baxıram, do fail olduğuna görə doğru cavabımız A. 10-cu sualda only-dən sonra cəmi iki şey gələ bilər. Ya a few, ya da a little. A few-dən sonra cəm isim, cəm xəbər gəlir. A little-dən sonra tək isim, tək xəbər gəlir. Bizdə isə iki dənə isim yan-yana gəldiyinə görə biz birinciyə yox, ikinciyə baxırıq. Həm də xəbərimiz də V. Xəbər də cəm olduğuna görə doğru cavab FU. 11-ci testdə iki yolunuz var cavabı tapmağın. Ya baxırsınız ki, burada went keçmiş zamandır. Keçmiş zaman olan cümlədə cümlə uzlaşmasına görə, yəni zaman uzlaşmasına görə keçmiş zamandan başqa bir zaman, yəni nə gələcək zaman, nə də indiki zaman ola bilməz. Məsələn, A variantı indiki sadə olmaz. B variantı indiki bitmiş olmaz. C variantı indiki davam edici olmaz. İ variantı gələcək sayda olmaz. Doğru cavab keçmiş bitmiş C variantıdır. Və yaxud da bunun konkret düsturunu bilin ki, before olan cümlədə iki şey olur. Əvvəlcə sağ tərəfi alaq otlarından təmizləyib iki şey yazırıq. İndiki sadə, bir də keçmiş sadə. Before-dan sağ tərəfdə başqa bir şey ola bilməz. Keçmiş sadə, indiki sadədən başqa. Yəni, şəlləri, villəri hamısını çıxırıq. Burada özü veribdir. Əgər bizdə before-dan sonra indiki sadə varsa, biz bu tərəfə gələcək zaman qoyuruq. Yəni, shall, will. Yox, əgər keçmiş zaman gəlibsə, biz bura keçmişin bitmişini qoyuruq. Keçmişin bitmişi də nədir? Had plus P2. Possible to. Deməli, before-ı gördünüz, nə edəcəksiniz? Before-dan sağ tərəfdə iki şey saxlayırsınız. İndiki sadə, keçmiş sadə. Before-dan əvvəldə isə, əgər biz indiki sadə qoymuşuqsa, before-dan əvvəl gələcək sadə, yəni shall will qoyuruq. Yox, əgər before-dan sonra keçmiş sadə gəlibsə, biz də, axı, before keçmiş əvvəl deməkdir before. Keçmiş sadədən daha əvvəl baş verən zaman keçmiş bitmiş zamandır. 12-ci test çox asandır. Pronounun əvəzliklərlə bağlıdır. Bax, burada şəxs əvəzlikləri yox, yəli əvəzlikləridir. Yəli əvəzlikləri iki yerə bölünür, aslı və müstəqil. Aslı yəli əvəzliklərinin bizdən tələbi odur ki, özündən sonra isim gəlsin. Nöqtələrdən sonra isim olmadığına görə biz aslıların hamısını çıxırıq. Müstəqil formanı əmələ gətirmək üçün isə biz aslı formanın arxasına S əlavə edirik. Elə bil ki, ismi atırıq, ismin S hərfini saxlayırıq. 13 isə cümlədə uzlaşma ilə bağlıdır. Deməli, mübtədə xəbər uzlaşmasıdır. Mübtədə xəbər uzlaşmasının 4 qaydası var. Deməli, birinci qayda odur ki, cümlədə əgər of görsəz, ofdan əvvələ baxırsınız mübtədəni tapmaq üçün. Apostrof S görsəz, apostrof S-dən sonraya baxırsınız. Yox, əgər cümlədə iki ismi yan-yana görsəz, ikinci ismi mübtədə olaraq götürürsünüz. Bunların heç biri yoxdursa, yəni nə of yoxdur, nə apostrof S yoxdur, nə də ki, iki isim yan-yana gəlməyibsə, cümlədə ilk sözünü tapırsınız. Həmin sözündən əvvəl duran isim sizin mübtədanızdır. Information tək olduğuna görə doğru cavab olacaq 1 və 2. Olacaq cavab 2.
Ümumiyyətlə, əgər bu qaydanı bilməsəniz də siz cavabı tapa bilərdiniz. Necə? Bizim cavabımız ya təkdə olacaq, has və is, bu ikisi. Ya da cəmdə olacaq, are, were, have, been. Ola bilməz ki, məsələn, götürək bir variantını. Bizim cavabımız həm olubdur is təkdə, həm də 4, were. Elə bir şey ola bilməz. Və yaxud da götürək si variantını. Cavabım has been, were, bir də have been. Elə şey ola bilməz axı. Cavab ya təkdə, ya cəmdə. Yəni, ya 1-2-dir, ya 3-4-5-dir. 3-4-5 variantı da yoxdur, deməli 1-2 doğrudur. 14-cü-də captain, kapitan deməkdir. Gəmi sözü axtaraq. Ship oldu bir variant. Capital, paytaxt deməkdir. Şəhər axtarırıq. C variantı. Bridge, körpüdür. Çay sözü axtarırıq. E variantı. Doğru cavab oldu D. 15-ci test yenə modal feildir. Modal feillər bölməsində birinci baxın həmişə tunun gəlib gəlmədiyinə. Baxın, A variantı able-ın tusu yoxdur. Ümumiyyətlə, to qəbul edən modal feillər 3 dənədir. Able to, have to, of to. Deməli, bu da səhvdir. İkinci baxacaqsınız nəyə? Cümlənin zamanına. Cümlə keçmiş zamandadırsa, was. Deməli, modal feildə keçmiş zamanda olmalıdır. Gələcək zaman olmaz, be getdi. İnki zaman olmaz, i getdi. Doğru cavab C. 16-cı testdə isə cage qəfəsdir. Burada bird söz axtaracaqsınız, quş. Curtain pərdədir, window axtaracaqsınız. Carpet isə xalçadır, floor, döşəmə söz axtaracaqsınız. Doğru cavab olacaq. Deməli, birinci dedim, quş söz axtarırsınız. C variantı, ikinci pəncərə A variantı, üçüncü isə döşəmə sözü B variantı. Doğru cavab oldu C. 17-ci test. 17-ci testi tapmaq üçün burada lately-yə baxmaq kifayət idi. Bitmiş zaman olmalıdır. Bitmiş zaman isə have has plus page olur. D variantı düzdür. 18-ci test yenə əvəzlikdir. Computer tək olduğuna görə those və this getdi. Nöqtələr cümlənin axırındadır. Özündən sonra isim yoxdur. Deməli, biz asılı forma qoymalıyıq. Yəni, ismin s hərfi qalmalıdır cavabda. Bir düzdür. 19-cu testdə mürəkkəb isimləri soruşur. Mürəkkəb isimlər deyəndə iki və daha artıq sözün birləşməsi olmalıdır. Baxın, burada worship və relationship. Ship bəzən olur cəmi mənasında bu mürəkkəb isim düzəldir. Bəzən də olur lıqliç, lıqliç, burada düzəltmə isim əmələ gətirir. Baxın, birincidə worship, müharibə gəmisi olduğuna görə bu düzdür. Amma ikidə relationship münasibət deməkdir, səhvdir. Neighborhood düzəltmə isimdir, sweet shirt, okeydir, cəmdir, darısı compounddur, 5-də raindrop düzdür, 1-4-5. 20-də birinci vendən sonra gələn alaq otları təmizləməliyik. Bu nə deməkdir? İki şeyi saxlayacaqsınız. Bir, indiki sadə. İki, keçmiş sadə. Bu tək vendə belə deyil. If-də də belədir, vendə də belədir. Sonra, əs-sünəsdə də bu cürdür. Before-da da eyni şeydir. Deməli, indiki sadə və keçmiş sadəni saxlayıram. İndiki sadə qalsın. Keçmiş sadə qalsın, gələcək sadə olmasın, keçmiş sadə qalsın, gələcək sadə olmasın. Keçirəm indi sol tərəfə. Əgər vendən sonra mən indiki zaman qoydumsa, bu tərəfə qoyacaq shall will, yəni gələcək zaman. Shall will. Yox, əgər mən vendən bu tərəfə keçmiş zaman qoydumsa, deməli sol tərəfə mən keçmiş zamanın bütün formalarını qoya bilərəm. Yəni, sadəsini, davam edicisini, bitmişini, keçmişə nəzərən, gələcək zaman hamısını qoya bilərəm. Amma bir şərtlə, keçmişdən başqa bir şey qoymayım. Baxaq, birincidə finish inki zamandır. Dedik, inki zaman qoyanda bu üzə shall will qoya bilərik. Bu düz. İkinci testdə finish keçmiş zamandır. Bu tərəfə də keçmiş gəlib, bu da düz. Amma dördüncü testdə finish keçmiş zamandır və bu tərəfə gəlib shall will olmadı. Doğru cavab oldu. 1-2. 21-ci testdə passive voice-i çevir deyir. Passive voice-i çevir deyəndə müəyyən addımlar var ki, onu yerinə yetirməlisiniz. Elə birincisi, bizim mübtədanı tapıb cümlədən çıxartmamız lazımdır. Mübtəda nəqli cümlələrdə cümlənin əvvəlində duran birinci sözdür. Yəni, yuxarıda verilən cümlə ilə aşağıda duran cümlə eyni sözlə başlaya bilməz.
Deməli, A və E variantları səhvdir. İkinci lazımdır nəyə diqqət eləmək? Cümlənin zamanı dəyişməsin. Bizdə zaman has plus past-dir. Yəni, indiki bitmiş zamandırsa, burada ya have olacaq, ya da has olacaq. Başqa bir şey ola bilməz. Baxın, bir variantda had olub. Deməli, zaman dəyişib səhvdir. Cavabımız ya sidi, ya da didi. Bizə verilən cümlə inkarda olduğuna görə biz o inkarlığı cavabda saxlamalıyıq. Məsələn, burada not formasında. Ona görə cavabımız didi. Si variantı təsdiq olduğuna görə səhvdir. 22-ci testdə make-up sentence cümlə qurmalıyıq. Cümlə quranda birinci gəlməlidir mübtəda. Sonra gəlməlidir xəbər. Mübtədamız bizim iki cür ola bilər. Ya our country idi bizim ölkəmiz, ya oil and gas, neft və qaz. Bir ilə başlayan cümlə olmadığına görə deməli cavab iki ilə başlayacaq. Ya did, ya da ki si variantıdır. Sonra xəbər gəlməlidir. A considered tərkibində gəlibdir. Sonra gəlib məsələn si variantında in our country sonra yazıb the most important natural resources. Amma biz bilirik ki, in our country zərf olduğuna görə o axırda gəlməli idi. Yəni, 4-1 yanaşı gəlib, axırda gəlməli idi. Deməli, D variantı düzdür. Keçək 23-ə. 23-də bizdən istəyir nəyi? Prepositions. Yemək otağının nöqtə-nöqtə olan otaq mətbəxtdir. Yemək otağının next to yanında ola bilər, across ola bilməz. Çünki across adətən olur o bir tərəfində, yəni küçənin o bir tərəfində ola bilər, çayın o bir tərəfində ola bilər, amma otağın o bir tərəfində olmur. Besides olmaz, çünki besides s hərfindən qutarıb, deməli bu s hərfindən başlayan savayı deməkdir. Savayı, amma bizə lazımdır başqa söz. Başqa sözü beside-dir. Və opposite o bir tərəf, üzbəyüzündə. 1, 4, 5 doğru cavabdır. Deməli, necə tapdıq? Besides, s hərfindən qurtaran söz savayı deməkdir. Deməli, beside onda yanında deməkdir. 24-ü tapmaq çox asandır. Burada bizim ipucumuz var, last. Last varsa orada iki şey ola bilər. Ya was-dur, ya da were-dür. Much özündən sonra bilirik ki, cəm isim ala bilmir. Cəm isim ala bilmirsə, deməli, cəm xəbər də ala bilməz. Cavab B. 25-ci testdə çox şah səhv eləmişdir. Buna diqqətli olaq. Deməli, yenə passive voice-dir. Passive voice çevirərkən birinci baxıram mənim zamanım. Zamanım surround hansı zamandır? İndiki zaman. İndiki zamanda to be nə olur? Is ya da are plus page. Təbii ki, mən zamanı dəyişməməliyəm. Deməli, burada i variantı səhvdir. Zaman dəyişib have olur. Daha sonra burada b variantında been var. Si variantında been var. Yada saxlayın ki, been yalnız ola bilər. Have been, has been, had been. Are been, is been deyə ifadələr yoxdur. Qaldım A və D variantlarının arasında. Passive voice-in sual cümlələrində iki şeyə diqqət eləməlisiniz. Birinci, to be ilə, məsələn, is, surrounded bir-birindən ayrılmalıdır. Baxın, D variantında da, A variantında hər ikisində ayrıblar, düz eliblər. İndi biz o is və ya are olmasını əvvəlki cümlədən yox, yəni buradan oceans and sea-dən tapmırıq. Biz onu to be ilə page-ni ayırandan sonra, yəni is surrounded-i ayırandan sonra ortaya qoyduğumuz sözdən tapmalıyıq. Yəni Great Britain-dan tapmalıyıq. Great Britain-da it-lə əvəz olunduğuna görə, axı bu ölkədir, it-lə əvəz olunduğuna görə xəbərimiz olacaq is. Deməli, doğru cavab oldu nə? Ey. Deməli, məçhul növlə bağlı cümlələr işləyən nə edəcəksiniz? Əgər sual cümləsidirsə, birinci zamanı tapırsınız. Məsələn, surround indiki zamandır, ya is, ya are-dır. Zamanı dəyişmək olmaz. Daha sonra, to be ilə page-ini ayırmalısınız və ortaya qoyduğunuz sözə əsasən tapmalısınız ki, xəbər təkm olsun, yoxsa cəmə. 26. 26-da deməli nə eləyiblər? A hundreds. Bax, burada düşmən var. A ilə S bir-birinə düşməndilər. Yəni, ikisi A ilə də olmur. E təhlif bildirir, S cəmlik bildirir. Deməli, bir səhvdir. 2 düzdür. 3 düzdür. 4-ün səhvi odur ki, a group of soldiers olmalıydı. 5-ün də səhvi odur ki, a hundred of witnesses olmalıydı.
27 asan bir dərsdir. Uzlaşmada. Uzlaşmada deməli dedim ki, 4 qayda var idi. Onlardan birinci qayda burada 3 cümlədə verilibdir. Of var. Görürsünüz of'u. Of harda varsa biz of'dan əvvəl sözə baxırıq. Glass təkdi, was təkdi bir düz. Glasses cəmdi, was təkdi iki səhv. Glasses cəmdədi, were cəmdədi 3 düz. 4-də isə zəri zəra cümləsindən bilirik ki, eyni sam, no. Bunlardan sonra gələn isim təhdisə, xəbər təhdi. İsim cəmsə, xəbər də cəmdir. Cüz tək olduğuna görə, axı mayedir. Mayelər sayıla bilən olmadığına görə cəmlənə də bilməz. Deməli, burada cüz tək olduğuna görə biz burada və yox, voz yazmalıydıq. Cavab 1-3. 28-ci testdə isə antonimləri soruşur. 1. Kəç tutmaqdır, drop düşürtməkdir, bu düz. Descent, climb, emmək və dırmaşmaq, bu da düzdür. Encourage, ruhlandırmaq, care, qayasına qalmaq səhvdir. Collapse, ruin, dağıtmaq, məhv etmək, bunlar nəyin ki, antonim? Bunlar sinonimdirlər. Allow, forbid, icazə vermək, qadağan etmək, bu da düzdür. Deməli, doğru cavab 1, 2 və 5. Davam edək. 29-cu testdə sadəcə tərcümə ilə səzbəsi idi. Uşaqlar mübahisə edirlər. Kimi mübahisə edirlər? Nə mübahisə edirlər? Kimi mübahisə edirlər? Kim mübahisə edirlər olmaz? Niyə mübahisə edirlər olar? 2-də isə deyirsən, təklifi qəbul etdin. Kim qəbul etdin olmaz? Nə qəbul etdin olmaz? Kimin qəbul etdin olmaz? Kimə qəbul etdin olmaz? Onlar nə? Niyə qəbul etdin? Baha 30-cu testdə. Deməli, 30-cu testdə nə var? Are filled. Bilirəm ki, bundan sonra viz gəlməlidir. Deməli, sonra gələcək 6 səslər ilə, sonra gələcək 5 uşaqların səsləri ilə. Deməli, 6, 3, 6, 5 yan-yana gəlməlidir. 3 yerdə var. A-da, B-də, bir də D-də. D variantı belə başlayır. When begins school year. Bu şəkildə ola bilməz. When school year begins olmalıydı deyə bu səhvdir. Qaldıq A ilə B-nin arasında. A variantında isə deyir ki, school corridors are filled with the voices of pupils when, yenə də begins school year olmaz. School year begins olmalıdır deməli doğru cavabımız B variantı idi. Bu qədər. Ümid edirəm ki, sabahki imtahanda 30-da 30 yaza bilərsiniz. Uğurlar hər birinizə.